Salam dostlar, əlinizdən gələnin ən yaxşısını edirsinizsə, uğursuzluq haqda düşünməyə heç vaxtınız da olmayacaq. Daim irəli baxıb, yaxşı işlər görüb nailiyyətlər qazanacaqsınız. Bu dünyadakı bütün neqativlərin səbəbi boş-boşuna vaxt sərf etməkdir. Bizim isə vaxtımız çox dəyərlidir, hələ sizi neçə-neçə uğurlu gənclə tanış etməliyik. Amma ilk sujetimizdən sonra. Kadrlardan məlum olduğu kimi bu dəfə xəbərimiz musiqi və rəqslə boldu. Bədən Tərbiyəsi və İdman Akademiyasında Show You Dance adlı rəqs yarışı keçirildi. Bəli, düz eşitdiniz. Bədən Tərbiyəsi və İdman Akademiyası və rəqs yarışması. Elə biz də nə olacaq, necə olacaq deyə tərəddüd edərkən yarışmaçılar bütün sualların cavabı olaraq hamını təəccübləndirməyi bacardılar. Bu yarışmanı keçirtməkdə məqsədimiz gənclərimizin asudə vaxtının dəyərləndirilməsi və əsasən də rəqsə olan marağı daha da artırmaqdır. İdman Akademiyamızda rəqs klubu yaratmışdım və bu klubu yaradanda elə ilk məqsədim də məhz bu yarışı keçirtməkdir. İdman Akademiyasında ilk ağla gələn idman, trenajor və yaxud da digər idman növləri ilə məşğul olmaqdır. Amma lakin bu onunla bitmir. Bizim yaradıcılıq klubumuz, gitara klubumuz, elə rəqs klubumuz da fəaliyyət göstərir burada. Və bu yarışmada məqsədlərimizdən biri odur ki, İdman Akademiyasında təkcə idman deyil, rəqslə məşğul olan uşaqlarımız da var. İnşallah uğurlarımız bol olar, uğurlarımızın davamı gələr və güclü komanda ilə, güclü işçi heyətlə daha da böyük yarışmalar hazırlayarıq. Seçim turundan sonra yarışda iştirak haqqını qazanan 7 qrup 3 aylıq hazırlıq prosesinin ardından bacarıqlarını səhnədə nümayiş etdirdilər. Peşəkar rəqqaslardan seçilməyən akademiya tələbələri seçdiyi musiqilərlə hədəfi mərkəzdən nişan alaraq tamaşaçıları məmnun edə bildilər. Qalibin seçimi isə həm müsiflər heyəti, həm də iştirakçılar tərəfindən aparıldı. Həyəcanlı və gərgin səs vermədən sonra qalib komanda bəlli oldu. Sonda iştirakçıları bir sürpriz də gözləyirdi. Gənclər, xəbəriniz olsun ki, bu yarışma universitetlər arası təşkil edilərək əhatəsini genişləndirəcək. Növbəti yarışda isə Bədən Tərbiyəsi və İdman Akademiyasını qalib komanda təmsil edəcək. Azərbaycan Mühəndislər Birliyinin üzvləri qonağımızdır. Buyurun, dostlar. Dostlar, xoş gəlmişsiniz. İstəyirəm özünüzü təqdim eləyəsiniz. Mən sizi təqdim eləyəndə dedim ki, Mühəndislər Birliyinin üzvlərisiniz. Daha ətraflı buyurun. Mən Eldar, ETİ Geotek şirkətinin gənc geofiziki və sahə mühəndisi. Həmçin bununla bərabər Azərbaycan Mühəndislər Birliyinin ictimai əlaqələr üzrə koordinatoruyam. Buyur Ayşən, səni tanıyaq. Mən Hətəm Ləyşən, Azərbaycan Dövlət Neft Sənaye Universitetinin son kurs tələbəsiyəm, Neft Mexanika Fakültəsi üzrə. Mən Cəmil, Bakı Dövlət Universitetinin sabah qruplarının 4-cü kurs tələbəsiyəm. İxtisasım kimyadır, həmçinin Konfutsi İnstitutunun da tələbəsiyəm. Bu qədər. Dostlar, istəyirəm biraz bu birlik haqqında məlumat verəsiniz. Gənc mühəndislər, Azərbaycan Mühəndislər Birliyi, belə deyərdim, bir qrup tələbə tərəfindən 2015-ci ildə yaradıldı. Yaradılma məqsədi ondan ibarətdir ki, Azərbaycanda fəaliyyət göstərən və Azərbaycan hüdudlarından kənarda yaşayan və mühəndislik sahələrinə həvəsi olan gənclərimizi bir araya toplamaq, onların gələcək fəaliyyətlərində, belə deyərdim, bir körpü olmaq niyyəti ilə açmışıq. Çox gözəl. Dediniz ki, bu tələbələr tərəfindən yaradılıb. Kifayət qədər də sosial şəbəkələrdə izləyiciləriniz də var. Daha çox hansı işləri görürsünüz?
Mən birlik olaraq belə deyərdim, ən çox gənclərimizin işə qəbulunda, ümumiyyətlə onların gələcək fəaliyyətlərinin mühəndislik üzərində qurulması və onların bir çox motivasiya yönümlü istiqamətlənməsi. Əvvəllər belə bir şey yox, mənim oxuduğum illərdə belə bir cəmiyyət birliyi yox idi və çox əziyyət çəkirdi. İstər iş təcrübələrinin tapılması, istər müəyyən bir vakansiyalara sənəd göndərəndə bir çox tərəddüdlər yanardı ki, hardan başlayaq, harda bitirək. Artıq buna heç bir sual yoxdur. Artıq biz bunu birlik olaraq öz üzərimizə götürmüşük və davam da elətdiririk. Ayşən, bax, Eldar danışdı ki, biz birlik olaraq daha çox belə başa düşdüm ki, mühasiblərin bir növ onlara vakansiyaları təqdim eləyirsiniz, hara işə düzələ bilərlər, onu deyirsiniz, göstərirsiniz. Başqa, yəni, hansı işləri görürsünüz? Daha çox yəni motivasiya yönümlü bir şeydir. Hamımızda da bəlli olduğu kimi bundan öncə hər kəs tələbələr heç kim ixtisası üzrə iş tapa bilmir və buna şikayətlənir ki, iş yoxdur. Əslində isə iş var. Sadəcə olaraq doğru yerdə onu paylaşımlar lazımdır ki, Eldar öz səhifəsində öz demək hər hansı bir neft şirkəti olsun və ya zavod olsun, orada vakansiya çıxdığından 3 saat, 1 saat belə keçmədikdə Eldar artıq onu paylaşır və tələbələr yararlanırlar bundan. Təcrübə proqramlarında eynən mən Eldarın sayəsində 2 təcrübə keçmişəm. Baxmayaraq ki, hələ tələbəyəm və 4-cü kurs bu il bitirəcəm. Amma mənim artıq bir plusum var ki, 2 təcrübə proqramını keçmişəm ki, bu da gələcəkdə mənim üçün iş perspektivlərinin olmasıdır. Yəni daha çox iş layihələr, texniki gəzintilər olur. Hər hansısa bir məsələn bir tələbə öz mühəndisliyini tam olaraq bilmir və tam bununla maraqlanmayıb. Amma bu bir texniki gəzinti ilə ona daha çox maraqlı gələ bilər ki, praktikada, real iş şəraitində bu necə olur və ondan başlaya bilər. Mən bəli. Və onu da bildirmək istəyərdim ki, Ayşən xanım mexanika fakültəsində təhsil alır və bu çoxumuzun bildiyimiz qədər mexanika oğlanlar daha çox, bəylərimiz daha çox namizəddir. Baxmayaraq ki, xanım olmağına, Ayşən xanım yerli şirkətlərimizin ikisində çox möhtəşəm öz biliyini, bacarığını göstərdi və artıq şirkətlərdən bəziləri ona iş təklifi də hətta təklif edirlər. Çox gözəldir bütün bunlar. Cəmil, bax, Ayşən dedi ki, layihələr olur, təşkil olunur, hansı ki, gənclər orada iştirak edə bilirlər, öz bilik və bacarıqlarını göstərə bilirlər, həm yeni nələrsə öyrənə bilirlər. Sən ümumiyyətlə, yəni bu birlikdə nələrdən yararlanmısan? Mən sizə kiçik bir məlumat verim haqqımda. Birinci kursda oxuyarkən öz ixtisasım haqqında ümumiyyətlə perspektivlər nədir? Mən ümumiyyətlə bu ixtisası oxuyanda nə işlə məşğul olacağım, heç bir şey bilmirdim. Və getdikcə də öz ixtisasıma qarşı marağım itirdi. Amma sonra mən Eldarla tanış olduqdan sonra artıq onun mənə motivasiyası. İlk olaraq biz fərdi olaraq tanışmışıq, daha sonra qrupla tanış olmuşam, yəni səhifə ilə. Sonra orada motivasiya çıxışları, işlər harada tapmaq olar. Ümumiyyətlə, son olaraq deyə bilərəm ki, mən öz ixtisasımla bağlı harada iş tapa bilərəm. Ümumiyyətlə, mənim ixtisasım kimə lazımdır, nəyə görə mən bu ixtisasda oxumalım deyəm. Bütün bu məlumatlar əlimdə var. O da Eldarın sayəsində, həmin bu birliyin sayəsində və bir çox zavodlarda olmuşam, gəzintilərdə olmuşam. Ümumiyyətlə, və bir çox yarışmalarda məhz onların sayəsində. Çünki həmin bu birlik daimə yenilənir xəbərlərlə. Harada yarışmalar var, harada gəzinti var, nə etmək olar. Ümumiyyətlə, bir mühəndisin həyatında olmalı olacaq şeylərin hamısını bu birlik bizə qazandırır. Yəni, siz bir mühəndissinizsə, bunları bilməlisiniz, etməlisiniz. Belə başa düşdüm ki, ziyan müəllifi Eldardır. Yəni, bu birliyin yaranmasını, ərsəyə gəlməsində və bu qədər gəncin bir yerə toplaşmasında əsas səbəbkar Eldardır. Eldar, bəs bunu yaradanda, yəni, dedin ki, öz tələbəliklərində belə bir şey olmayıb, belə bir birlik olmayıb. Bəli. Yəni, sırf düşündün ki, işlə təmin edəsən, yoxsa vaxtlarını həm də maraqlı, azizdə vaxtlarını necə keçirə biləcəkləri haqqında da planlar olacaq. İşlə təmin etmək bir qədər düzgün çıxmazdı. Niyə? Çünki bunlarla konsultasiya şirkətləri var, onlar məşğullar. Biz sadəcə sırf mühəndis sahəsində təhsil alan tələbələrin maarifləndirilməsidir. Yəni onlarda bu işini sevməli. Normalda məsəl üçün tələbənin əziyyət çəkir ki, mən iş tapa bilmirəm, mən ingilis dili bilmirəm. Biz ona məsləhətlər veririk ki, mümkündür bir mühəndis bu ixtisasları, bu nüansları bilməlidir və s. və ilaxır. Ondan da əlavə karyera günləri keçirdi və qarşıda bizim 8 tələbəmiz Emerson şirkətində göndərəcək, hansı ki, dünyada avtomatlaşdırılma üzrə
ən böyük şirkətlərdəndir. Bir çox yerli və xarici şirkətlər üçün çalışır və onlarda həmin 8 nəfər təcrübə proqram keçir və layihənin sonunda da şirkət tərəfindən rəsmi sertifikat alacaq. 2018-ci ildə bizi böyük bir layihəmiz olacaq. Engineering Summit gözləyir. Engineering Summit keçirəcəyik və bir çox yeniliklər, yəni mühəndisə lazım olan hər bir şeyi biz təmin edəcəyik. Dostlar, bəs sizə müraciət edən gənclər olur? Hansı dediyiniz sosial şəbəkələr vasitəsilə daha çox olur? Yəni, kömək istəyirlər və yaxud çatışmayan cəhətlərlə bağlı sizinlə məsləhətləşirlər. Ən çox, yəni, hansı suallar sizə ünvanlanır? Belə deyədim, ən çox yaranan suallardan biri, mən necə CV yazım? Mən nə edə bilərəm öz ixtisasım üzrə? Ümumiyyətlə, elə gənclərimiz var ki, çox təəssüflənirəm ki, ixtisasını seçiblər, sadəcə ixtisası nəyə lazımdır, bu ixtisasla nə edə bilər, hansı şirkətə sənəd göndərə bilər, harada çalışa bilər, bu sualları bilmirlər və soruşanda da ki, bu qədər bal yığmışdım, balım bura çatdı və düşdüm, çox, çox üzücü bir şeydir bu. Yəni, bunu bilməmək bir tələbə üçün, bir gənc üçün artıq öz fikirlərini çatdıra bilməyən çox əziyyət çəkir. Yəni. Əslində, Azərbaycanda abituriyentlərin çoxluğu o təşkil edir ki, onlar balı hara düşdü, ora gedirlər. Amma bu, məncə, o qədər də pis deyil. Bundan sonra artıq maraqlamadım. Çünki mən də bilmirdim hara düşdüyümü, tam ixtisasımı bilmirdim. Amma ondan sonra maraqlama başladım və seminarlar gördüm, texniki gənclər gördüm və gördüm ki, o qədər də qorxulu deyilmiş, o qədər, əksinə tam olaraq maraqlı bir şeymiş. Və Azərbaycanda deyərdim ki, yəni, Azərbaycanda xanım mühəndislərin çox az olduğu, mən çox həqiqətən də üzür, çox təəssüf edici bir haldır ki, mən getdiyim seminarla tək qız oluram, tək mexanikadan danışmıram, başqa digər bir mühəndislik bir çox hallarda qız olmur, yalnız oğlan olur və o çox üzücü bir haldır. Buradan da xanımlara sizləmək istəyirəm ki, yəni qorxmayın mühəndisliyə girməyə, stereotipləri qırın, bunu tək oğlanlar bacarmır, xanımlar da bacarır, xanım da lider ola bilər, xanım da mühəndis ola bilər və digər xarici ölkələrdə, xarici neft şirkətlərində xanımlar, yəni mexanik, elektrik belə işçilər və çox gözəl də yerinə yetirirlər, hətta kişilərdən də yaxşı bir məsuliyyət. Bax, elə son vaxtlar, xüsusən mühəndisliyə, digər sahələr kimi, çox yer verilir, yəni fikirlər dəstəklənir, kifayət qədər çox layihələr təqdim olunur ki, gənclər fonduna onlar bunu maliyyələşdirirlər, gənclərimizə yardım edirlər. Sizin yəni hansı layihələr var ki, hal-hazırda üzərində çalışırsınız? Bizim bu dəqiqə üzərində çalışdığımız əsas layihə Engineering Summit 2018 ona həyata keçirilməsidir. Çünki kiçik bir tədbir olmayacaq, bütün sahələr, bütün yerli və xarici şirkətlərinin hətta rəhbərliklərindən orada qonaqlar gözlənir və çox böyük tədbir olacaq. Və bu tipli, yəni əsas bizim məqsədimiz bu dəqiqə bu summiti keçirtməkdən ibarətdir. Bax, bu dediyiniz kimi bu beynəlxalq əlaqələr daha çox hansı vasitələrlə qurursunuz? Bizdə belədir ki, əsas mühəndis, çox mühəndislər öz ixtisasını bilir, yaxşı formada bilir. Amma problem nədə yaranır? Onun cəmiyyətə təqdim edilməsində problem yaranır. Biz də məhz birlik olaraq bu problemi həll etmək istəyirik. İndi yəni öz ixtisasını bilir, işini bilir, amma cəmiyyətə necə təqdim etsin bilmir. Biz burada onlara kömək edəcəyik. Bunun üçün nə edəcəyik? Bunun üçün ilk olaraq sosial şəbəkələrdə biz onlarla əlaqə qururuq. Amma təbii ki, bəzən olur, çox zaman sosial şəbəkələrdən istifadə etməyən mühəndislər də olur. Və yaxud da ki, məsələn, mən özümdən götürə bilərəm. İstifadə etsəm də çox gec hallarda orada daxil ola bilirəm. Məsələn, bugün olan bir seminarı qaçırmışam ona görə. Çünki müəyyən imtihan həftəsi olur və yaxud da hansısa bir iş olur, mən ona görə qaçıra bilirəm. Bu zaman seminarlar keçirilir, bu zaman başqa ümumiyyətlə canlı görüşlər keçirir, hansı ki Facebookda biz onu görmürük. Yəni, yəni, bu görüşlər əsasən kimlərlə keçirilir? Əsasən mühəndislərlə keçirilir. Niyə görə? Biz onları dinləyirik ki, onlar yəni, buraya kimi bu uğur qazanmış, necə təcrübəli. Uğur qazanıblar, necə ediblər, onlar haradan başlayıblar, nə işlə məşğul olublar. Bunların hamısını bizimlə öz təcrübələrini paylaşırlar. Bu gözəl bir haldır ki, Eldar qeyd elədi, biz beynəlxalq arenaya çıxacaq artıq, bu sevinirici bir haldır. Yəni, biz artıq öz yerli mühəndislərimizlə yanaşıq, xaricdə işləyən yerli mühəndislər və həmçinin xaricdə olan digər mühəndislərinə əlaqə quracaq. Bu da bizim üçün gözəl bir necə deyim, məqsəd olacaq, yəni gözəl bir iş olacaq. Mənim bir mühəndisim, iş yerində baş mühəndisim vardı, mənə deyər ki, mühəndis oxuyaraq olunmur. Mühəndis alətə toxunar olur, həmin aləti hiss eləməlidir. O alətdə görəcəksən ki, hə, bu sən bu işi öz üzərinə götürə biləcəksənmi, yoxsa yox. Və Eldar, elə söz və qüvvət, bayaq dedin ki, müasir Azərbaycanda, müasir dövrdə beynəlxalq arenaya çıxa bilmək üçün mühəndisin, deyək ki, hansı kateqoriyalar tələb olunur mühəndis üçün? Mühəndis üçün belə deyədim, elə bir qlobal bir şey tələb olunmur açığı. Sadəcə normal, əgər xaricə artıq
çıxmaq istəyirsənsə, ən azından belə deyim də, universitet bilikləri olmalıdır, fundamental biliklərin olmalıdır. Və ondan da əlavə bir çox istər yerli şirkətlər olsun, istər xarici şirkətlərin təşkil etdiyi təcrübə proqramlarında iştirakçı olmalısan. Ən azı öz CV-nə yazanda müəyyən bir kriteriyalar olmalıdır. Dil biliklərin olmalıdır. Mən universitetdə oxuyan vaxtı 2010-cu il idi. Bir xarici şirkət gəldi, Baker şirkəti gəldi. Baker-də ingilis dilindən tərcümədə çörəkçi mənasını verir. Mən orada bizim gəlmişlər ki, kim ingilis dilini bilirsə, biz onları işə qəbul edirik və mən təsəvvür edirəm ki, o dərəcədə informasiyam yox idi. Qayıtdım, dedim ki, çörəkçi, çörək fabrikindən gəlib, mən orada işləmək istəmirəm. Mən mühəndislik yox. Amma şirkət Baker Hughes çox böyük şirkətdir, Amerika şirkətlərindən biridir və o şansı orada qaçırdım. Və fikirləşirəm ki, şans gəlir, onu tutmaq lazım. Onu tutmasan o sənin deyil artıq. Cəmil, sən əlavən var, buyur. Az öncə biz bura gələrkən yolda danışırdı bunu. Artıq dedik ki, yəni ingilis dili bilməyən şəxs yoxdur. Çoxu, yəni belə düşünürük ki, çoxla mühəndislər mütləq bilməlidir bunu. Yəni nə qədər çox dil bilsəniz, amma önəmli dilləri də bilsəniz, sizin seçmə şansınız daha çoxdur. Yəni bunu qeyd etmək istədim. Bir də mən onu deyə bilərəm ki, dilin önəmindən danışmaq istəyirəm. Mən özüm yəni qazandığım uğurlardan onu deyə bilərəm. Onların məsələn bir 10 uğur qazanmışamsa, onun hardasa 9-u məhz mənim dil biliyimlə bağlı olub. Məhz mənim seçilmə şansı mənim dilimə görə olub, yəni dil biliyimə görə olub. Yəni mütləq həmçinin bir mühəndissinizsə, dili mütləq və mütləq bilməlisiniz. Çünki kitabların özləri ingilis dilində olur. Yəni çünki elm bizə, mühəndislik elmi bizə xarici ölkələrdən gəlir. Yəni hansı ölkələrin ki mühəndislikdə gücləri yüksəkdir, elmdə yüksəkdirlər, onlardan gəlir bizə kitablar. Yəni çox təəssüf ki, yəni bizim özümüzün mühəndislik sahəsində o qədər də əhatəmiz yoxdur elmdə, bu təəssüfləndirici haldır. Yəni, xaricdən gəlir. Onda mütləqdir ki, biz dili bilməliyik. Yəni, daha çox öz işimizlə bağlı daha çox şey bilmək üçün, daha çox məlumat bilmək üçün mütləqdir ki, dil bilək. Cəmil çox gözəl bir yerə toxundu ki, kitabının azlığı mühəndislik sahəsində, belə deyərdim, Azərbaycan dilində bu dəqiqə kitab tapmaq çox çətindir. Yəni, effektiv kitab tapmaq çox çətindir. Ona görə bizim saytımızda elektron kitabxana yaratmışıq. Gənclərin belə deyim, ondan istifadəsi üçün çox yararlıdır. İstər yerli və xarici ədəbiyyat olsun, hamısını araşdırır. Hətta belə deyərdim, vaxt ayırıb bəzən boşluqdan tapıb onları skan edib səhifədə yerləşdirir ki, gənclərimiz ondan yararlansın. Çünki öz ixtisaslarının istər diplom işinin yazılmasında, istər hansısa bir kurs işinin yazılmasında bundan maksimum dərəcədə istifadə etsinlər. Ayşən, söhbət əsnasında qeyd elədin ki, qatıldığın bu seminarlarda təkcə xanım sən olursan və bu sənin üçün biraz sıxıcı olur. Bax, xanım mühəndis olaraq çətinliklər nələrdir? Çətinliklər, mən ilk istəyərdim yaxşı tərəflərini danışam, amma çətinlik dedisə, çətinlik sadəcə olaraq, ümumiyyətlə, mexanikada sırf olaraq fiziki baxımlandır ki, mühəndislikdə bəzi yəni, avadanlıqlarla falan işləyəndə bu haqda söhbətimiz də olub. Onlar çətinlik, amma məncə, yəni, bu xarici şirkətlərdə belədir, Azərbaycan şirkətlərində demək olar ki, çox az faiz təşkil edir ki, qadınlar var. Ona görə mən oradan misal çəkirəm ki, orada da xanımlara çox kömək eləyirlər, yəni imkan vermirlər. Kişi mühəndisləri xanıma kömək edirlər. Yəni, özləri fiziki iş baxımından. Çətinlik bir də o olur ki, bəzi xanımlarda, yəni çox oxuyan, aktiv olub, yalnız onların riyazi və texniki bilikləri oğlanlardan biraz aşağı olur dediklərinə görə. Yəni, oğlanların daha çox qeyd etdiyi şey budur. Amma məncə onun gözəlliyi daha çoxdur. Yəni, mühəndis xanım olmağın daha gözəlliklər çoxdur nəyək. Əminik ki, sən bax bu çıxışından sonra abituriyent xanımlarımız xüsusən mühəndislik haqqında düşünəcəklər. Cəmil, bax sənin də qatıldığın bir çox beynəlxalq layihələr var ki, hansı ki oradan sertifikatlar qazanmışsan, istəyirəm biraz bu barədə danışasan. Deməli, yenə gələcəm birliyin üzərinə. Birinci kursda oxuyanda yəni heç bir marağım yoxdur. Sonra Eldarın tanışanında ingilisin vacibliyindən başladım, yəni ingilis öyrənməyə başladım, sonra ingilis dili mənə yol açdı. Bir növ, və oradan ilk olaraq Xan Akademiyası, mən indi Xan Akademiyasında tərcüməçi olaraq işləyirəm. Xan Akademiyası Amerikada sırf kurikulum üzərinə qurulmuş bir təhsil sistemidir. Orada olan materialları, hansı ki bizdə yoxdur, dilimizi tərcümə edirəm. Əsasən də kimya ilə bağlı, texnologiya ilə bağlı materialları tərcümə edirəm və öz dostlarımla paylaşıram. Yəni, əsas funksiyam budur. Həm də istəyirik ki, Azərbaycanda həmin bu layihəni yaradıq, Xan Akademiyasını öz ölkəmizdə quraq.
Və oradan başlayaraq getdikcə həm ingilisimi inkişaf etdirirdim, həmçinin cəmiyyətə faydalı olmağa çalışırdım. Daha sonra Təhsil Nazirliyindən xəbər tutdular ki, yəni mən belə bir işlə məşğulam, çünki bu könüllü bir fəaliyyət idi, qarşılığında heç bir şey almırdım. Yəni, marağında da deyildim, çünki insanların məqsədləri müxtəlif ola bilərdi. Yəni, pul əsas məqsəd deyil hər zaman. Əsas olan faydalı ola bilməkdir cəmiyyətdən. Və bunu Təhsil Nazirliyindən xəbər tutdular ki, mən bu işlə məşğulam. Mənə xəbər göndərdi, bizim konfransımız var, bizim görüşürük. Gəlin, siz də bizə qatılın. Ora gedəndə sevindirici bir hal idi ki, Azərbaycanda bir mən idim. Orada 15-ə yaxın ölkə var idi. Hətta orada Avropa ölkə, Amerikanın, Kanadanın, Yaponiyadan da, Almaniyadan da orada iştirak çəkmədi, amma Azərbaycanda təkcə mən idim, tərcümə işi ilə bağlı. Konfransdan qayıtdığından sonra mən artıq dostlarıma da bunu bildirdim, xəbər yaydım ki, yəni belə bir şey var. Ən azından onlara yəni, işinizi dəyərləndirəcəklər cümləsini dedim və onlarda maraq artdı. Yəni, çünki bəzən işi dəyərləndirmədikdə onu etmək istəmir heç kim. Bir növ onlarda stimul yarandı buna. Bəli, mən dedim ki, yəni, mən konfransa gedibcəm, məni belə dəyərləndirib, hətta Təhsil Nazirliyimizin belə məndən xəbəri var. Onlar bunu eşitdikdən sonra yəni, daha maraqlı oldu. İndi haradasa bir ona yaxın Azərbaycanda məhz o tərcümə işi ilə bağlı olan tələbələr var. Yəni, düşünəndə 2 il qabaqda bir nəfər üçün indi 10 nəfər olmağı. Yəni, mən sevinirəm ki, yəni, biz bunu ən azından nəsə edə bilmişik. Yəni, kiməsə bir faydalı. Ən azından həmin o tələbələrin boş vaxtlarında bəlkə də yararsız işlərlə məşğul olma əvəzinə kiməsə faydalı ola bilər. Həm faydalı olurlar, həm biliklərini artırırlar, həm yeni nələrsə öyrənmiş olurlar. Həm də ki, məsələn, nəsə öyrədirlər də, iki tərəfli qazanıcdır burada. Həmçinin digər bir konfransda, yarışmada iştirak etmişəm. Demək, Azərbaycan Elm Assosiasiyasının keçirdi multidisiplinar elmi forumunda iştirak etmişdim. Orada ikinci yeri tutmuşdum. Orada gedəndə tələbələrin sayı o qədər də çox deyildi. Bu da müəyyən qədər insanı təəssüfləndirir. Çünki görür ki, yəni, aktiv Yəni, bu nədən irəli gəlir? Çoxlarının bundan xəbəri olmur. Mən də qərara gəldim, biz komanda yığdıq. Yəni, belə düşünək ki, birlik mənə öyrədir, mən də öz komandamla, öz qrup belə... Bir növ şəbəkə halına gətirdiniz. Şəbəkə halında. Və biz indi haradasa bir aydan bir universitetdə intellektual yarışmalar keçiririk. Bu sırf ixtisasla bağlıdır və onlara ilk başlanğıcda ixtisasınızla bağlı nə edə bilərsiniz? Yəni, kimya ilə bağlı, mühəndisi ilə bağlı nə edə bilərsiniz? Onlara mən bir növ... Təklif irəli sürürsən və onlar ideyalardan deyirəm. Dostlar, mühəndislik birliyinin üzvüsüz. Bunu qoyduq bir kənara. Kifayət qədər aktivsiz, yararlı gənclərsiz, ətrafa, cəmiyyətə nələrləsə kömək etmək istəyirsiniz. Bu cəmiyyətdən, birlikdən əlavə, yəni sosial həyatınız necə keçir? Birlikdən əlavə onu deyərdim ki, biz bu yaxınlarda bir təbəssüm, bir ümid layihəsi var, yəqin ki, xəbəriniz var, rəhbəri Tahirə xanımdır. Biz onlarla əməkdaşlıq eləməyə başladıq, artıq biz onların rəsmi tərəfdaşıyıq. Bir mühəndis olaraq artıq həmin körpələrə öz yardım əlimizi tutacaq ki, mart ayında başlayacaq bu layihə. Belə deyərdim, çünki onların içində bəlkə bizdən çox oxumağa həvəsli var, onların kitaba, qələmə ehtiyacı var və biz onları... təmin eləyəcəyik. Biz onların içindən də bir mühəndisin yetişməyi üçün əlimizdən gələn eləyəcəyik və belə bir layihələrin qoşulmağı tez-tez və onu da nəzərə çatırım ki, 14 noyabrda bizim fond yaradıldı ki, hansı ki bu tip işlərlə də həmçinin məşğul olacaq. Sizə təşəkkür edirəm, dostlar. Sizinlə həqiqətən çox maraqlı bir söhbətimiz alındı. Əminəm ki, izləyən tamaşaçılarımızın arasında gənclər, məktəblilər, abituriyentlər də var ki, hansı bu cür həvəslə, bu cür aydın şəkildə, ətraflı şəkildə mühəndisliyi onlara izah etdiniz və onlarda artıq fikir formalaşdı. Sizə minnətdarlığımı bildirirəm. Uğurlarınız davamlı olsun. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Həyat bumerangdır. Kainata hansı enerjini ötürsək, onu da geri alarıq. Odur ki, vaxtınızı neqativlərlə itirməyin. Yaxşı düşünün ki, hər şey də yaxşı olsun. Axı biz hər şeyin ən yaxşısına layiqik. Görüşərik, dostlar.